Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiyəli turist Naxçıvanda Bayraq Muzeyində təhqirə məruz qalıb. Axşam az xəbər verir ki, Elif adlı Türkiyə vətəndaşı bununla bağlı görüntüləri sosial şəbəkələrdə paylaşıb. Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Nazirliyindən bildirilib ki, sözgedən hadisə ilə bağlı ölçü götürülüb. Muzeyin əməkdaşı Məhərrəmli Asudə işdən çıxarılıb. Muzeyin direktoru Hüseynov Rəmziyə isə töhmət verilib. Baku TV'nin mövzu ilə bağlı hazırladığı sujeti təqdim edirik.